Salam, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Bakının Binəqədi rayonunda yangın hadisəsi qeydə alınıb. İlkin ehtimallara görə yangına səbəb elektrik xətlərindəki yaranan qısa qapanma olub. Hadisə Biləcəri qəsəbəsi Yahya Hüseynov küçəsində yerləşən fərdi yaşayış evində baş verib. İslam Məmmədova məxsus fərdi yaşayış evi, həyət yanı sahə, eləcə də həyətdə olan Nissan, Lexus və Mercedes markalı avtomobillər yanaraq külə dönüb. Bu biri oğlun özünküydü, biri oğlunundur, biri də qızının. Avtomobillər? Hə, avtomobillər. Özdəki oğlu da müdür gəzdirəndir. O, hökumət maşınıydı. Hadisə yerinə Binəqədi və Nərimanov rayon dövlət yanğından mühafizə xidmətinin əməkdaşları cəlb edilib. Alov qonşu evin həyətinə də keçib. Yanğın söndürənlər qısa zamanda alovun miqyasının genişlənməsinin qarşısını ala biliblər. Hadisə şahidlərinin verdiyi məlumata görə, küçədə olan elektrik naqillərinin üstü açıq olub. Faktla bağlı araşdırma aparılır. Yanğının hansı səbəbdən baş verməsi aparılan araşdırmalardan sonra məlum olacaq. Pərviz Məsməliyev, Fərman Salahov, ITV Xəbər. Fəaliyyətə bərpa edilən kino mərkəzlərində pandemiyanın fəsadları özünü göstərməkdədir. Təbii ki, söhbət film izləməyə gələnlərin az olmasından gelir. Əməkdaşlarımızın apardığı müşahidələr isə onu göstərib ki, teatra üz tutan tamaşaçılar kinoya gedənlərlə müqayisədə daha çoxdur. Bir aya yaxındır ki, fəaliyyətini bərpa edən Nizami Kino Mərkəzi yeni mövsümdə repertuarını zənginləşdirib. Film izləməyə gələnlərin pandemiya şərtlərinə əməl etməsi mütləqdir. Teatr və kinoteatrların bərpasından sonra bura daxil olan hər bir kəsdən ilk öncə COVID pasport tələb olunur, 2 dozan olması mütləqdir. COVID pasportu olmayan şəxslərdən isə əks göstəriş sertifikatı istənilir. Maskası olmayan şəxslərə isə burada həm də maska da verilir. Kino mərkəzindən etiraf etdilər ki, COVID-19 infeksiyası səbəbindən tamaşaçılar hələ də kinoteatrlara üz tutmaqda ehtiyat edirlər. Elə çəkiliş etdiyimiz zaman film izləməyə gələnlərin az olması gözümüzdən yayınmadı. Kino həyatı mən deyərdim ki, əvvəlki kimi deyir, amma get-gedə biz bu prosesin yaxşılaşdırılması görürük. Çünki o 8 aylıq fasilədə bir sıra tamaşaçılar onlayn kinoteatrlara üz tutdular. Təbii ki, bizdə də bir qorxu var idi ki, daha çox üstünlük onlayn kinoteatrlara veriləcək, amma təbii ki, bu böyük ekran effektini verə bilmir və biz çox şadıq ki, tamaşaçılar məhz böyük ekran üçün darıxıblar. Hal-hazırda tamaşaçı sayı az olsa da, biz tamaşaçı sayının çoxluğunu daha çox axşam saatlarında və həftə sonu günlərində görürük. Kinoteatrlardan fərqli olaraq tamaşa izləmək üçün teatrlara gedənlərin sayı çoxalıb. Tamaşaçıların teatra olan marağı qətiyyən dəyişməyib, hətta biz deyərdik ki, artıb. Çünki biz artıq 5 yaxud 6 tamaşanın nümayişini həyata keçirmişik və tamaşaçılar tərəfindən çox yüksək münasibət var, çox böyük maraq var və bu bizi əlbəttə sevindirir. Bizim yeni premyeralarımız olacaq və ilkin anonsunu vermək istəyərdim. Azərbaycanın xalq artisti, görkəmli teatr və kino aktyoru Yaşar Nurinin 70 illik yubileyi noyabr ayının 3-də qeyd olunacaq. Bu pandemiyadan sonra bizim ilk keçirdiyimiz yubiley tədbiridir. Xatırladaq ki, tamaşaçılar teatr zalının ümumi tutumu 50%-dən çox olmamaqla səhnə əsərini izləyə bilərlər. Maya Sabir qızı Rüfət Əliyev, ITV Xəbər. Və sonda koronavirusa görə Bakıda distant təhsilə keçən 245 nömrəli tam orta məktəbdə əyani dərslər bərpa olunub. Pandemiya səbəbindən isə ölkə üzrə 542 sinif distant təhsilə keçib. Bu barədə Təhsil Nazirliyindən məlumat verilib. Belə hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə bağlanırıq həmkarım Aydın İsmayılova. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Elnarə. Aydın, bugün qardaş Türkiyədə Cümhuriyyət bayramıdır. Bununla bağlı bildiyim qədər sizin efirdə canlı bağlantı gözlənilir. Bu barədə daha ətraflı sizdən eşidək. Bəli, Türkiyə, Azərbaycanın Türkiyədəki səfirliyi ilə bağlı canlı bağlantımız olacaq. Zəfər günü ilə Türkiyə Cümhuriyyətinin yaranması ilə bağlı. Daha sonra zəfərə gedən yolda vətən müharibəsində xronikasına nəzər salacaq. Ondan sonra Fransada evsizlər aksiya keçirir. Bu və digər xəbərlər saatın tamamında. Buyurun, söz sizdə, uğurlar. Təşəkkürlər.